Demək izləyicilər, yəni internetimizdə problem oldu, yenidən qoşuldu. Yenidən qoşulmaq, yəni internet getdi, biz hamımız bildik ki, internetin vəziyyəti çox pisdir, yəni internet zəifdir. Yəni belə problemlərlə üzləşir, biz də həmçinin yenə də üzləşdik o problemlə, internetin zəif olduğuna görə. İnternet demək zərbəsdə olmaq bizim yox, zərbəsdə internet zəif olduğuna görə, yəni normal şəkildə, yəni internet olmadığına görə biz ayrıldıq internetdən. Yəni belə ki, Ömər müəllim, o bir yaxşı mövzudur, o yarımçıq qaldı, mən onu sözüm ki, yəni yenə deyirəm, dövlət bizə, bizim üçün deyək ki, iş görür. Yəni bir tradisiyaya baxsaq, görərik ki, xarici ölkələrdə, ikincisi də, yəni biz xarici ölkələrdə ki, bizim də məktəbimiz var, belə hər bir şəraiti var. Mən o övladım da orada oxuyur, mən bir nesil olmuşam orada, yəni hər bir şəraiti var, hər bir şəraiti var. Sadəcə müəllimlər, savadlı müəllimlər də var, sadəcə olaraq oxumağa uşaq lazımdır. Bir də gəlir o kursa qaçmayıb gəlib dərs almağa həqiqətən bugündən uşaq lazımdır ki, gəlsin, gözəl şəkildə dərsini alsın. Yəni dərsini alın, dərsi gəlsin və davamiyyət yaxşı olsa, mən inanıram ki, təhsilimizdə yəni yüksəlişlər də yaxşı olar, nailiyyətlər də yaxşı olar. Bu günlər bizim Zərdabın gənclər gelib, tələbələr gedib, məsəl üçün, yüksək bal toplayıb məktəbə girə bilərlər, mənə gəlir ki. İndi yenə deyirəm ki, qısa danışırıq, yayını yekunlaşdırırıq. Ama onu demək istəyirəm ki, bir dənə bizim mövzumuz olacaq inşallah, gələn mövzu gələn həftə, Allah qoysa, gələn həftə 6 gün, 17 30-da biz yenə canlı yayında olacağıq. Mövzu haqqında müzakirə edəcək, ola bilər mövzumuz səhiyyə ilə bağlı oldu. Ola bilər bağlı oldu, sosial problemlərdən bağlı oldu mövzumuz. İnşallah ondan onu gözümüz indi göz aramızda yoldaşlarla müzakirə edib, onu paylaşırlarsan sizə bildirəcək. Yəni, Ömer Bey, demək sözünüz var, mesela söz deyin, mən axırda bir Soruşturmadım. Məktəblərin tələbələri haqqında danışdınız. Mən onu deyim ki, bizim məktəb bir sayı məktəbdir. Çox gözəl təyin olunur. Amma bir cəhət mənim qanlıyıram. Məktəbin avadanlıqlar və təhsilsiz məktəbdir. Məsələn, adi, adi deyil. Əgər bir yüksək səviyyədə müasir gənc yetişdirmək istəyirsə, avadanlıqla məktəb təhsilsiz olunmalıdır. Yaradı xəritəsindən tutmuş, əyanı vəsaitlərindən tutmuş, müxtəlif fənn kabinetlərində dərsin keçirilməsindən tutmuş. Yəni, bunlar təchiz olunmalıdır ki, bu məktəbi təşkil edə bilək. Və ikinci mənim dediyim odur ki, məktəbdə dərs şagirdlər əgər dərsdən yaxınsa, bunun əlbəttə məktəbin günahı var. Məktəb təşkilənir. Uşaq olsa gedirsə, valideynlə əlaqə yaradılmalıdır. Amma uşağı əlbəttə bunun açıq əliyyəti demək lazımdır. İndiki dövrdə bizim kurslarımızda yüksək təhsil verir. Bizim kurslarımız indi adını çəkdik o kursları mən adını çəkmək istəmirəm. O kurslarımızda işləyən müəllimlərin əksəriyyəti yüksək səviyyəli müəllimlər. Və yaxud deyirik ki, əgər o şagird kursda 8 nəfər, 10 nəfər iştirak edirsə, burada nəticə aşağı gələrdir, ədalətlə danışaq. Haqqını deyək. Bəli. Siniflərimizdə bəs neçə nəfər şagird olur? 25 nəfər, ən azı 20 nəfər şagird olmalı. İkinci tərəfdə, kursların texniki vasitələrlə təchizatı yüksəkdir. Məsələn, bu kurslarımızın birində o Zərdabi yolu kursu, artıq elektrik şununa keçir. Amma bizim məktəblərimizdə nəinki elektrik şununa, öz amadi deyilən vəsaitlərimiz yox. Məktəblərlə tələb eləmişim. Bu məktəb heç olmasa bir xəritəsi olsun. Bu şagird, müəllim nə qədər kitabdakı xəritədən istifadə edə bilər? Məsələn, təchizat məsələn, çox gözəl təmir olunub.
Amma təchizat məsələsi ola bilsin ki, yapmaz. Yəni, bu heç olmasa nəzərə almaq lazımdır. Dərs sinifinin həmrəli deyil. Əlbəttə, bu işə baxan təchizat şöbəsi, təhsil şöbəsi bu nəzərə almalıdır. Sən qısa müddətdə bunu həll eləmək. Elə, elə olmadı, masal ki. Səhçə mənəz fəllini demir, amma o fəllər də yardım ki, belə. Hansı eləyək onu deyək. Qazı aşkəmi inşallah yəqin ki, hər hal təhsil şöbəsindən də baxırlar, tərəfəq təhsil şöbəsindən də bizə izləyirlər. Bu bizə məsələdə sonra da olsa baxacaqların, yəni bilirəm ki, nəsə onun haqqında bir tədbir görəcəklər, buyur. Bir də məlum, bir dənə burada indi bir iki dənə burada salam verir, yardım həkim Bayrov salam verir, sonra Kamran məlum var Hüseynov. Hüseynov, maşallah, salamlar hər ikinizə eşq olsun dəyərli insanlara. Belə, Ramin Cavadov yazır, Aqsaqqalın, daim və dostum, qardaşım Coşkun, Coşkuna, yəni sizi dairiz Ramin Cavadov, Aqsaqqalım yazır, daim yazır və mən yazır dostum, salam deyir Ramin, çox sağ ol qardaş. Ümumiyyətlə, kuruqlum sistemlər olmalıdır, Ramin belə yazır. Sonra Ülü Qərimov yenə yazır ki, indi yazır, Ömər müəllimə eşq olsun, müəllimim olur, zəhmət Qərimov doktoru olur. Sonra Ramin Cavadov yazır, ölkə təhsilin səviyyəsi çox zəifdir. Həm də Darmin yazır ki, başqa bir çox məktəblərdə 11-ci sinifdə dərs keçirmir, deyirlər, gedin əlavə repetitor tutun. Yəni, belə şeylərlə də rastlaşırıq. Kolin Mahmudov, Lazım Mahmudovun oğlu yazıb Ömər müəllimə salamını çatdırır, Coşkun. Yəni, salam deyir sizə. Sonra Ramin Cavadov yenə yazır, burada biraz ağır yazıb yenə, yazıb ki, direktorun məlumdə dərs satmasın bu formada, dərs satır. Qarşı edirəm bu mövzunu işlandırın, dedi Ramin, qardaş, məlumdən cimə girmək bəli şərəfsizlikdir, yox, həm şərəfsizlik, həm də cinayətdir, deyir Ramin Cavadov, deyir. Yəni belə, deməyim odur ki, indi icazı versəz mən, nəsə sözünüz yoxsa yekunlaşdırılır. Sadəcə olaraq bir söz demək istəyirəm ki, bugün dəyərli qonağımız, həqiqətən Zərdab üçün dəyərli olan, Zərdabın yəni hamımızın fəxri olan, hörmətli, hörmətimiz, hər zaman hörmətin saxladığımız, hər zaman sayğı ilə hörmətdən qarşıladığımız əməkdən müəllim Ömər müəllimdir. Sağ olsun, təşkilimizi qırmadı, bizi qırmadı, dəvətimizi qəbul edib gəldi, təşəkkür edirəm Ömər müəllimə. Amma bir dənə bir söz demək istəyirəm Ömər müəllim. Onu demək istəyirəm ki, sizin üçün müəllimlərin qədrin biləyim, sizin üçün müəllimlərin qədrin biləyim, tək mən bilməyim, ümumi hamımız biləyim. Hamımız biləyim ki, valla Allah hamı olsun, belə müəllimlər gəlməyəcək gördə. Belə müəllimlərə bizim hər birimizin ehtiyacı var. Mən bu günlərin istəyərəm ki, mənim uşağım, üzr istəyirəm, uşağım deyəndə ona görə, oğlum bu günləri Ömər müəllimin tələbəsidir, Ömər müəllimin şagirdidir. Mən istəyərəm ki, bu günlərin Ömər müəllim kimi müəllimlər çox olsun, hər yerdə, hər məktəbdə 2 dənə də olsa, 3 dənə də olsa, yəni 65 yaşın keçmiş salatlı müəllimlər qalsın işləsin ki, o müəllimlərin heç nəyini yox, elminə də olmasa, elmindən də olsa istifadə edə bilər. İstifadə edə bilsin, gənc nəsil. İstifadə edə bilsin. Bir də yenə deyirəm, çox xahiş edirəm, müəllimlərə qarşı rəhimli olalım. Müəllimlərə qarşı, əsasən, direktorlara deyirəm bu sözü. Yəni, məktəblərin direktorlarına deyirəm bu sözü. Müəllimlərə qarşı rəhimli olun. Müəllimlərin cibinə girməyin. Müəllimlər bizim, siz də müəllimsiz. Mən bilmirəm, indi sizi kim cibinizə girmir, onu mən bilmirəm, amma mən sizdən xahiş edirəm, müəllimlərə qarşı müəllimlərin cibinə girməyin, müəllimlərə dərsiz satmayın. Valla, belə eləməkdən təhsilimiz yüksələ bilməz. Yəni, bu birbaşa, nə bilim, o Ramin Cavadov demişkən, şərəfsizlikdən bayınadırsın, birbaşa cinayətdir. Cinayətdən uzaq olalım. Bugün Zərdab bizə Zərdabın təhsilinin yaxşı olmalı, yəni bizim üçün çox önəmlidir ki, gələcək nəsil, faydalı olsun, yaxşı gələcək nəsil üçün əlbəlindəsə yaxşı nəticələr, gələcək nəsil yaxşı nəticələr əldə edə bilsin. Çox şükür ki, yenə deyirəm, dövlət təhsilə qayıtısı var, dövlətin təhsilimiz üçün, yenə deyirəm, hər yerdə fikirlər, qurumlar, yaradılırlar, niyə yaradılırlar, niyə fikirlər,
Ona görə ki, təhsiliniz inkişaf eləsin. Sağ olun, sağlıqdan qalın. Allaha emanət olun. İnşallah gələn həftənin, yəni 6-cı günü 17:30-da bizi izləməyi unutmayın. Sağ olun.